Gorisisev lçı tarazkıç gerəvar. Azərbaycanın Laçın rayonunun Qaragöl ərazisində əsir götürülmüş və az sonra azad edilmiş Ermənistan ordusunun əsgəri Artur Katanyan iyunun 9-da öz kəndi Aqnərə qayıdıb. Artur Katanyan azadlıq radiosunun erməni xidmətini deyir ki, Azərbaycanda 10 saat gürov kimi qalib, ancaq ona qarşı heç bir zorakılıq olmur. Hər şey normaldır, hər şey yaxşıdır. 25-ci paymanagrayın zindanı. Müddətdən artıq xidmət keçən 25 yaşlı əskəri Azərbaycan iyunun 8-də diversiya qrupunun üzvü kimi saxlayıb. Amma az keçmədən aydın olub ki, o dumanə düşərək yol azıbmış. Beləcə 10 saat sonra azad olunub. Bir müddət də Ermənistanla Azərbaycan sərhədlərində gərginlik sönğmir. Ermənistanın cənubunda Sunik və Vardenis bölgələrində Azərbaycanla sərhəddə ağır durum var. Sərhəddə azərbaycanlılar o qədər irəli gəliblər ki, bəzən əlbəyəha dava-mal qara oğurluğu da baş verir. Արագուսում Վարթենիսի տարածաշրջանի գյուղերում ցաներ սպասողական վիճակ է։ Վերադարձնեն, եթե աշխղlar գետը, օրոքը կարող են մալքանը geri qaytarsınlar։ Qaytarmasalar, kəndliyə dəyən ziyanı dövlət ödəyəcək։ Ինչ یارում էլի։ Gəğərkuniçi Qutum artıq 5 görəs. Son 5 gündür Qut kəndində sakinlər onların mal qaralarını Azərbaycanlılarına apardığını deyirlər. Məlumata görə övrüşə mal aparan çobana atəş açılıb və ardından 5 ailəyə məxsus 81 baş heyvanı yoxa çıxıb. Qut sakini Qayaniye Verdiyan heyvanların əvəsinə Ermənistan hökumətindən təzminat istəyir. Sima Çiciyan deyir ki, əyalət rəhbərinin sözlərinə görə iyunun 20-sinədək gözləməlidilər. Hər şey yaxşı olacaq. Amma yaxşı heç nə yoxdur. Azərbaycan ordusu irənlədiyi əraziləri tərk etmək qəbəsinə daha da möhkəmlənir. Verin Şorcanın kənd nümayəndəsi Artyom Verdyan söyləyir ki, Azərbaycanlılar daha heç nə tikmirlər, çünki nə lazımsa artıq tikiblər. Şorən, en, mexanallarov. Burdan görünür. Maşınlarla bu mövqeydən o birinə getdilər. O ərazilər 100% Ermənistan'a məxsusdur. Gözlə görünən bütün ərazilər bizə məxsusdur. 100 dəfə demişəm bunu. Ayı, ayı, ayı. Mərhəmqə Əyalət rəhbərinin sözlərinə görə bu müddət ərzində heç bir silahlı münaqişə baş vermir. Hərbi aylıqan tədarüklərnən xani ancaq məsələ